الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد محترم kardeşler, birçoklarımızın gafil kaldığı bir meseleni öz nəfsimə sonra da sizlərə xatırlatmaq istəyirəm. Bu da Qurani Kərimin bir çoxlarımız tərəfindən hicr olunması, yəni Qurani Kərimdən uzaq olması artıq insanların həyat tərzinə çevrilib. Hansı ki Allah Subhanahu ve Taala Qurani Kərimdə buyurur ki: "Kitabun enzelnahu ileyke mubarakun liyeddabbaru ayati." Biz sizə Qur'an-ı Kerim nazil ettik ki onu tedebbür edesiniz, düşünesiniz. Ve Qur'an-ı Kerim Allah Subhanahu ve Taala'nın kelamıdır. Ve onu okumakta, ezberlemekte çok büyük sevaplar vardır. Nece ki Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Likulli harfin aşr hasenat." Her bir harf için 10 hasenat var. Buyurur ki: "La aqulu alif lam mim harfun, velakin alifun harfun, ve lamun harfun, ve mimun harfun." Ve alif 10 sevabdır, bir harftir ve 10 sevabı var. Ve hemçinin lam bir harftir ve 10 sevabı var. Ve her bir harf için mühterem kardeşler, Kur'an-ı Kerim'i okuyan her bir insan için her harfine 10 sevabı var. Ve bu cür xeyirdən insan necə məhrum qala bilər? Onun üçün möhtərəm qardaşlar, Qur'an-ı Kerimə daha ciddi yanaşmalıyıq və çalışmalıyıq ki öz əhlimizə, ailəmizə, övladlarımıza və öz nəfsimizə bunu tətbiq edək və həyatımızın bir tərzi, həyatımızın bir axarına salmalıyıq Qur'an-ı Kerimi. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Hayrukum men taallama'l Kur'ane ve 'allama." Sizin en hayırlınız Kur'an-ı Kerim'i öğreden, öğrenen ve öğretendir. Ve Kur'an-ı Kerim en azametli kitaptır. Yeryüzüne gelen, nazil olan en azametli kitaptır. Ve Allah Subhanahu ve Taala'nın bizlere gönderdiği en uca mesajlardır, en uca kelamlardır ki bizleri hatırladır, bizleri karanlıktan ışığa çıkarır. Necə ki ayet-i kerimede buyurulur ki: "Kitabun enzelnahu ileyke lituhricen nase minadzulümati ilen nur." Kitab nazil etti ki insanlar zulmətdən nura, ışığa çıksınlar. Ve baxırıq ki, bugünkü dövrümüzdə insanlar Qur'an-ı Kerim'i yalnız Ramazan ayında oxuyurlar. Yalnız Ramazan ayında Qur'an-ı Kerimə yaxınlaşırlar. Və Ramazan bitdikdən sonra Qur'an-ı Kerimi baxarsan ki, bir çox insanlar açmazlar, oxumazlar. Və möhtərəm qardaşlar, öz nəfsimə sonra da sizlərə tövsiyə edirəm ki, Allahın kəlamından möhkəm yapışmağı və onu oxuyub dərk etməyi və onun mənasını, təfsirini oxumağı və ailəmizə, övladlarımıza onu çatdırmağımızı tövsiyə edirəm. Və həqiqətən Qur'an-ı Kerim çox əzəmətli kitabdır. Və çalışmalıyıq ki, həyatımızda onu bacardığımız qədər əzbər edək və həmçinin tilavət edək. Və Allah Subhanahu ve Teala bizlərə az bir əməlin qarşılığında böyük əcir vəd verib. Və oturduğumuz yerdə Qur'an-ı Kerim oxumaqla çox böyük həsənətlər əldə edə bilərik. Və bu da qiyamət günü bir möminə, bir insana olacaq ki, bir həsənətə belə ehtiyacı olacaq. Bir həsənətə ehtiyacı olacaq. Acaq Qur'an-ı Kerimin her harfinde 10 hasenat var. Onun için
Möhtərəm qardaşlar, Qur'an-ı Kerimə diqqətli yanaşmalıyıq. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: İqra'ul Qur'ana fe innehu yati yawmal qiyamati şefi'an li ashabi. Kur'an-ı Kerim'i okuyun çünkü kıyamet günü Kur'an-ı Kerim sahibine şefaatçi olacaktır. Allah subhanahu ve teala her birimizi Kur'an-ı Kerim'den Kur'an-ı Kerim'i okuyup ona amel etmeye müvaffak etsin. Allah subhanahu ve teala Kur'an-ı Kerim'i sevmeyi, onu okuyup amel etmeyi her birimize nasip etsin. Ve sallallahu ve sellem ala nebiyyina ve habibina Muhammed.